Günlər öncə verilişimizə belə bir məktub daxil olmuşdu. 8 az yaşlı övladımla birlikdə 20 ildən çoxdur ki, tövlədə yaşayırıq. Biz də həmin o məktubda deyilənləri real olaraq görmək qərarına gəldik. Həmin o məktub bizi bax bu ünvana, yəni Pirşağı qəsəbəsi yeni məhəllə adlanan ev 57-nin yerləşdiyi ünvana gətirdi. Məktubda deyilən ünvana gəldikdə bizi ilk qarşılayan gördüyünüz bu tikili oldu. O tikili ki, orada gələcəyə böyük ümidləri olan 8 uşaq böyüyür. Ailə qurulan zamandan, yəni 20 ildir ki, keçmiş tövləni evə çeviriblər. Təbii ki, bacardıqları qədər. Evə daxil olandan qarşılaşdıqlarım şəraitsiz mətbəx, tavansız otaq, çürük döşəmələr, bir sözlə, yaşayışı əziyyətə çevirən çatışmazlıqlar oldu. Evin bir küncünə qısılan körpələrin gözlərində həm utanc, çəkingənlik, həm də bir işıltı, birazca da olsa ümid qığılcımı gördüm. Qəsəbədə hamı bu ailəni yaxşı tanıyır. Onların evini tanımayan hər kəsə də nişan verirlər ki, bəlkə kiminsə necəsə onlara kömək edəyə. Bütün bunlara baxmayaraq, Bayramovlar ailəsi yaşadıqları bu günə, bu vəziyyətə şükür edirlər. Biz də şükür edirik. Hər halda bu ailənin indi yaşadığı yeri görürsünüzsə, tək biz yox, siz də şükür edəcəksiniz. Hələ də 8 uşağın bu keçmiş tövlədə sağ-salamat qalmasına görə. Ailənin heç bir üzvü hazırda çalışmır. Ailə başçısı Elizbar Bayramovun səhhəti buna imkan vermir. Diləfruz xanım isə 8 uşağa baxdığı üçün işləməkdən məhrum olub. Bir sözlə, Bayramovlar dövlət tərəfindən verilən ünvanlı sosial yardımın hesabına 8 uşağı böyüdürlər. Uşaqların ən böyüyünün 17 yaşı var. Son 5-inin isə heç bir yaşı da tamam olmayıb. İşin ən maraqlı tərəfi də odur ki, valideynlər növbəti övladlarının olacağını da istisna etmirlər. Uşaqlar bu balaca tövlədə yatıb durur, elə buradaca yuyunub, dərslərini də bu şəraitdə edirlər. 10 nəfərdən ibarət ailənin çəkdiyi əziyyəti elə ailə başçısı Elizbar Bayramovun dilindən eşidək. Tövlə tikilib də nəzərdə tövlədir. Amma biz bu tövlədə yaşayırıq 8 uşaqla. Səs olur, küy olur, məktəbə gedənlər oxuya bilmirlər səsdən, küydən. Yağan yağış, qar hamısı başımızdadır, başımıza damır. Boçkadan, qazandan düzürük, hamımız çəkirlik bir divə. Torpağın üstündə, odur, krabat da yoxdur yatmaq, özünüz görürsünüz də. Yəni, üst biton, divar biton, alçaq. Məsuliyyət hissi bir şəxsiyyət üçün ən vacib keyfiyyətlərdəndir. Ailə başçısında isə bu mütləq olmalıdır. Elizbar Bayramovda isə yumuşaq desək bu keyfiyyətlə bağlı müəyyən qədər axsama var. Bir sözlə o hər şeyi qismətə, taleyə bağlayır. Bundan asan isə yəqin ki, heç nə yoxdur. 8 uşağın gələcək həyatını düşündünüz mü onları dünyaya gətirəndə? Düşünmüşük də indi qismət oldu da qismətdir də indi. Yaxşı sağlam uşaqlardılar, ondan oxuyan uşaqlardılar. Siz əminsiniz bu şəraitdə böyüyən uşaqlar həqiqətən də sağlamdılar? Nə bilim valla, bəlkə gələcəkdə nəsə problemləri çıxacaqdır indi bu vəziyyətdə yaşayan uşaqların. Müsahiblərimlə söhbətləşərkən daha bir məyus edici məqam üzə çıxdı. Sən demə, bu 8 uşaq qeyri-qanuni nikahdan dünyaya gəlib. Yəqin ki, bu uşaqların gələcəklərinin böyük sual altında olduğunu təsəvvür edirsiniz. Ailənin xanımı Diləfruz Hüseynova uşaqları dünyaya gətirərkən sevindiyini desə də, zamanla qayğılar arasında itib batması bu sevinci peşmanlıq duyğuları ilə əvəzləyib. Xanım deyir ki, çarəsizlikdən uşaqları bir neçə dəfə uşaq evinə də aparmaq istəyib. Amma son anda bu fikrindən də daşınıb. Nəm, uşaq da olduqca adam xoşu gəldi, evladdır da, yəni çox uşaq xoşdadıq. Deyirəm ki, yəni istəməzdim də bu boyda olsun. Yəni öz-özümə deyirəm, səhv eləmişəm. Yəni çox lazım deyil də, yəni çox daracaq, heç ev yox, yatmağa yer yox, çətinlik də, yəni belə baxanda peşman olmuşam ki, nə inirdim. Dilindən şükranlıqla yanaşı, narahatlıq dolu cümlələr də əksik olmayan ana deyir ki, 8 uşağa daha gözəl gələcək bəxş etmək olardı. Bezmişəm, həqiqə Allah olsun, düşəddə dirənmişəm də ki, mən bu uşaqları nə edeyim, nə tər edeyim, bu yağan içində su, ondan çətindir də, çox çətin. Bayramovlar ailəsində böyüyən ilk uşaqlar, məktəbin axırıncı siniflərində təhsil alan 2 qız. Onlar hər şeyə rəğmən ümidli görünürlər. Qızların ikisi də jurnalist olmaq istəyir. Bunun üçün özlərinin bəlli səbəbləri də var. Jurnalist olanda belə çətində yaşayan ailələri çəkib televizora göstərib onlara yardım eləmək istəyirik. Problemlərini həll etmək istəyirik. Bizim üçün problem olan insanlar da istəyirəm ki, mən də mətbuata işıqlandıram.
Bayramovlar ailəsi ümidlidir. Onlar inanır ki, 8 uşağın böyüdüyü bu ocağın da xoş dövranı gələcək. Əlbəttə, bu dövran onlar böyüyüb işləməyə başlamamış gəlib çatsa, uşaqlar öz uşaqlıqlarını ürəkləri istəyən kimi yaşasa, nə gözəl olardı. Məsələ ilə bağlı Sabunçu rayon icra hakimiyyətinin Pirşağı qəsəbə üzrə icra nümayəndəliyinə müraciət etdiyi. İcra nümayəndəsi Məhərrəm Mehrəliyev deyir ki, ailə həm qəsəbə, həm də rayon icra hakimiyyətinin daim nəzarətində olub. O ki, qaldı uşaqların sonrakı aqibətinə, icra nümayəndəsi bununla bağlı bir sıra təkliflər də irəli sürdü. Bu xanıma deməli, dəfələrlə qəsəbə nümayəndəliyi icra hakimiyyətindən yardımlar olmuş. Bayram günlərində, tədbirlərdə xanım həmişə nəzərimizdə olmuş, ona yardımlar göstərilmişdir. Bundan sonra da xanıma yardımlar göstərilməsi nəzərimizdə olacaq. Həmin evdə olmuşam. Deməli, uşaqların nə əlaqədar ona xanıma təşrif etdi ki, əgər bir çətinlik varsa, burada bizdə Pirşağı qəsəbəsində 10 saylı internet məktəbi yerləşir. Uşaqlarına kömək edə bilərik və məktəbə qoya bilərik. Qalan məsələlərdə də xanım nə müraciət edərsə, daimi qəsəbə nümayəndələrinin diqqətindədir və yardımlar da olacaqdır. Məsələni Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinə də çatdırdıq. Komitənin İnformasiya və Analitik Araşdırmalar Şöbəsinin müdiri Elgün Səfərov deyir ki, öncəliklə sözügedən ailə ilə bağlı müvafiq qurumlar tərəfindən araşdırılma aparılmalıdır. O, həmçinin ailə ilə əlaqə saxlanıldığını və onların komitəyə dəvət edildiyini bildirdi. Ailə ilə əlaqə saxlanılıbdır, dəvət edilibdir. İlkin olaraq ərzəni götürüləcək və müəyyənləşdirildikdən sonra dediyimiz kimi də həmin istiqamətlər üzrə tədbirlər görüləcək. Bu da həm sosial, həm təhsil, həm iqtisadi, həm hüquqi problemləri olan ailələrdən dedik ki, aradan qaldırılmasına yönəlir. Və bu müvafiq qurumlarla birgə bu işlər aparılacaq. Ehtiyacı olan halda uşaqların təhsil məsələləri, təhsil hüquqları və digər məsələlərlə bağlı tədbirlər görüləcək. Elgün Səfərov ölkə üzrə çoxuşaqlı ailələrlə bağlı müraciətlərin o qədər də çox olmadığını deyir. Respublikada çoxuşaqlı ailələrin son 5 il ərzində kateqoriya eynidir. Azalma müşahidə edilmir. Ümumiyyətlə, çoxuşaqlı ailələrin kateqoriyası bizim bir günkü gün Azərbaycanda o qədər də çox deyil. Onların problemli vəziyyətdə olub-olmaması ilə bağlı 5+1 plus hesab edilir də, belə deyək də. Müraciətlər o qədər də çox deyil. Mən şəxsən Dövlət Komitəsinə müraciətlərdən bunu işıqlandırıram və daxil olan müraciətlərə əsasən də dediyimiz kimi bu müraciətlərlə müvafiq mexanizmlər vasitəsilə həyata keçirilir. Ora bura vurnuxa-vurnuxa 8 uşaqla birlikdə şəraitsiz vəziyyətdə yaşayan ailəyə gəldikdə isə onlara problemlər girdabından çıxmaq üçün bir sıra təkliflər də irəli sürülüb və ailə artıq müvafiq qurumların nəzarətindədir. Amma unutmaq da lazım deyil ki, uşaqları böyüdüb qayğısını çəkmək onların sayını artırmaq qədər asan deyil.